Akademik Milli Dram Tiyatrının aktyoru, xalq artisti Rafael Dadaşov sabah 2. Fəxri Xiyabanda dəfn ediləcək. Bunu reportu açıqlamasında xalq artisti Brilliant Dadaşov deyib. O bildirib ki, mərhumun cənazəsi saat 14:00-da evindən götürüləcək. Sabah hava şəraitinin əlverişsiz olacağını nəzərə alıb, dəfni günorta saatlarına təyin etmişik. Akademik Milli Dram Teatrının fəaliyyəti koronavirusa görə məhdudlaşdırıldığı üçün orada vida mərasimi keçirilməyəcək. Rafael Dadaşovla vidalaşmak isteyenler 2. Fəxri Xiyabana toplaşacak. Qeyd edək ki, Akademik Milli Dram Teatrının aktyoru, xalq artisti Rafael Dadaşov Martın 16-sında vəfat edib. Hatırladık ki, Mədəniyyət Naziri Əbülfəz Qarayev müvafiq əmri ilə Martın 7-sindən etibarən mədəniyyət müəssisələrində konsert və tamaşalar təxirə salınıb. Teatr və konsert müəssisələri fəaliyyətini Martın 27-sindən sonra davam etdirəcək. Həmçinin Martın 14-dən etibarən Azərbaycan Respublikası Nazirlər Kabinetinin yanında operativ qərargah tərəfindən dəfn mərasimləri istisna olmaqla mərasim zallarında, çadırlarda və digər qapalı məkanlarda yas mərasimlərinin keçirilməsi qadağan olunub.